baxdınız. Xeyr, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Salam, hörmətli 102 Xəbər İnfo və İnforum Xəbər TV izləyiciləri. 102 Xəbər İnfo və İnforum Xəbər TV məlumat verir ki, show biznes deyiləndə bizdə yalnız toy nəzərdə tutulur. Toylardan böyük pullar qazanılması çoxlarını müğənni olmağa həvəsləndirib. İndi səsi olan da, olmayan da əlinə fonoqram diskini alıb toyda oxumağa gedir. Bəzən qazandıqları məbləğ bir işgüzar adamın ilk gəlirinə bərabər olur. Amma o məşhuru toyda görmək üçün dərdən qabaqdan çıxanlar da az deyil. Dəyərmi, dəyməzmi bu artıq ayrı mövzudur. Bugün qiymətlərdən danışırıq. 102 Xəbər İnfo və İnforum Xəbər TV Azərbaycan şov biznesinin ən bahalı müğənnilərinin toy qiymətləri barədə məlumat verir. Ən bahalı müğənni Nuri Sərinləndiricidir. O, bütöv toy oxumaq üçün 25 min manat, yarım saat oxumaq üçün 8500 manat tələb edir. Ən əsas da Rus toylarını idarə edir. Xalq artisti Faiq Ağayev bütöv toy oxumaq üçün 15 min manat, yarım saat oxumaq üçün 7 min manat agorar istəyir. Xalq artisti Brilliant Dadaşovanı da 15 min manat verib öz toyunuzda görə bilərsiniz. Yarım saatlığı üçün isə 7 min manatdan keçmək lazımdır. Abbas Bağırov bütöv toyu 18 min manata idarə edir. Yarım saatlik dəvət üçün isə 5 min manat istəyir. Murad Arif bütün toy idarə etmək üçün 11 min manat, yarım saat üçün isə 4 min manat istəyir. Xalq artisti Aygün Kazımova yarım saatlik çıxışı üçün 8 min manat istəyir. Xalq artisti Röya Ayxanı toyunuzda oxuması üçün 10 min manat ödəmək lazımdır. Xalq artisti Tünzalə Ağayeva 7 min manat tələb edir. Müğənni Nəfəs və Zeynəb bütöv toy oxumaq üçün yalnız özlərinə 5 min manat, yarım saatlik çıxış üçün isə 2 min manat tələb edirlər. Afət Fərman qızı toylarına gəlmək üçün təkcə özünə 5 min dollar tələb edir. Toylarda ən çox dəvət olunan müğənnilər Vəfa Şərifova və Şəbnəm Tovuzluda toy qiymətləri dodaq uçurdandır. Bütöv toyun üçün 10 min manat, yarım saatlik çıxış üçün isə 3 min manat agorar istəyirlər. Müğənni Rəqsanə bütöv toy üçün 5 min manat, yarım saatlik toy üçün isə 3 min manat istəyir. Onun qızı Aysun yalnız yarım saatlik çıxış edir. Hər çıxışı üçün 2-3 min manat agorar istəyir. Aysunun dediyinə görə yarım saatlik çıxış müğənnilərə daha çox sərf edir. Onlar bir gündə neçə toyda, qonaqlıqlarda ola bilir. Eyni zamanda məclisin bütün məsuliyyətini də üzərlərində almamış olurlar. 102 Xəbər İnfo və İnforum Xəbər TV sosial şəbəkələrinin rəhbəri Azər Xudayaroğlu mətini səsləndirdi 102 Xəbər İnfo və İnforum Xəbər TV sosial şəbəkələrinin efir aparıcısı Cilas Mahir qızı. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.